Son günlər bütün ölkə ərazisini bürüyən söz-söhbətlər var idi ki, sosial ödənişlərin, pensiyaların gecikməsi ilə bağlı nəhayət Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili bununla bağlı paylaşım edib və paylaşımda mən belə hiss etdim ki, əslində əhalinin, bizim vətəndaşlarımızın birinin boynuna minnət qoyulub və bildirilir ki, deməli, ölkə üzrə aylıq sosial ödənişlər, o cümlədən pensiyalar müvafiq ayın son günü ödənilməli olduğu halda müəyyən edilmiş qrafik əsasən daha tez müddətdə ödənilir. Yəni, müvafiq ay deyəndə indi hazırda oktyabrdırsa, Rəşad bəy onu demək istəyir ki, yəni biz hələ vaxtından əvvəl ödəyirik, bu gün 17-sidir və müəyyən yerlərdə ödənilibsə, bu artıq qrafiki qabaqlamaq deməkdir. Çünki sonrakı sözündən də belə çıxır. Hazırda müəyyən edilmiş qrafikə görə Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonunda pensiyalar hər ayın 8-15 aralığında, Respublikanın digər bölgələrində, o cümlədən güzəştli şərtlərlə pensiya ödənişləri isə ayın 20-28-i aralığında ödənilir. Sosial ödənişlərin bank kartlarına köçürüləcəyi konkret tarixlər barədə vətəndaşlara əvvəlcədən məlumat verilir. Bildirmək istərdi ki, təcrübədə cari ayın pensiya ödənişlərinin növbəti aya keçməsinə, yəni hər hansı gecikmə halına rast gəlinməyib. Bu, Rəşad Mehdilinin fikirləridir, Dövlət Sosial Müdafiə Fondunun mətbuat edilir. Niyə mən bu nöqtədən başlamaq istəyirəm? Çünki son günlər mən də təbii görürəm sosial şəbəkələrdə. Hər yanda bununla bağlı çox narazılıqlar var, ciddi fikir ayrılıqları var, ittihamlar var. Açıq mən bir növ həm də onu düşünürəm ki, görünür əhalinin sosial vəziyyəti o qədər pisdir ki, hətta qrafikdə 3-5 gün gecikmə belə insanların büdcəsinə, planlarına, kreditlərinə, aylıq kommunal xidmətləri ödəməsinə təsir edir və bu mənada pensiya və sosial müavinətlərin gecikməsi ətrafında çox böyük səs-küy yaranır. İndi bu müşahidəmi mən bölüşdüm, əlbəttə bu mənim fikrimdir. Studiyamızın qonağı ADP sədrinin müavini Talət Əliyevdir. Talət bəy, xoş gördük sizi. Hoş gördük. Talət bəy, nədən belə bu qədər həyəcan yaranır? Əgər doğrudan da Rəşad Mehdili düz deyirsə, hərçənd artıq bizim bir tamaşaçımız Ərəston Məmişov yazıb ki, Mahir bəy yalandır. O qədər mi adamlarımızın sosial durumu pisdir ki, 3 gün, 5 gün gecikməni belə artıq qəbul edə bilmirlər? Sözsüz ki, bu ancaq və ancaq əhalinin sosial-iqtisadi vəziyyətinin günbəgün çətinləşməsi ilə bağlı olan bir məsələdir. Bu, yəni yeni bir hal deyil. Ümumiyyətlə, biz belə deyək də, hamımız bazara gedirik, marketlərə gedirik və görürük ki, doğrudan da hər ay yeni bir qiymətlərin şahid oluruq. Bazarlarda da, marketlərdə də, xüsusən gündəlik tələbat mallarında, ərzaqların qiymətində artımları bir müşahidə edirik. Sözsüz ki, bu artımlar da az-az olsa da və nəticə etibarilə ümumilikdə hər bir ailənin, belə deyək, zənbilinə, ehtiyat zənbilinə, belə deyək də, mənfi təsir göstərir. Əlbəttə ki, məsələn, ölkədə bilirsiniz ki, kifayət qədər bir pensionerlər var. Bu pensionerlər ancaq pensiyası ilə dolanırlar. Və o təkcə o pensiyanı hətta ərzağa deyil, onun belə deyək, qəbul etdiyi dərmanlara da xərcləyənləri var. Və biz görürük ki, məsələn, bu bankomatların qabağında bir növbələr olur. Səhər-səhər mən məsələn hər gün görürəm ki, orada gəlir kartını salır, görür boşdur, qaydanlar da var. Sözsüz ki, bu da ümumilikdə insanların böyük bir narazılığına səbəb olur. Bu yaxın elə bu gün idi, bir hansısa bir marketin bir sahibi danışırdı və hətta o deyir ki, çörəyi də burada nesyalanlar var və soruşur ki, və hamısına siz bunların nesyə verirsiniz və istədiyi qədər deyir, yox, onların bilirəm ki, bu maaşı nə vaxt alacaqlar və maaşları doğrudan da bu nesyəni qaytarmağa imkan verirsə, o limitdə onlara belə nesyə mal verirəm. Yəni, insanların hətta gündəlik tələbat mallarının, ərzaq məhsullarının, hətta belə çörəyi də belə nesyə alan insanlar var. Sözsüz ki, onlar da bir gün, belə deyək də, bu pensiyası gedişəndə onun müəyyən problemlər yaradır. Məsələn, tutaq ki, o söz verib ki, marketə, məsələn, ayın 15-də bu nisiyanı qaytaracaqsa, o 2 gün əyirləri bu pensiya vaxtında ödənmədiyi təqdirdə avtomatik olaraq bu həmin insanın qarşısında yalancı çıxır və avtomatik olaraq həmin bu narazılıqlar yaranır. Yəni, bunu da təbii qarşılayacağım və hesab edirəm ki, bu əhalidə olan bu narazılıqlar təbiidir, çünki həqiqətən də ölkədə demək olar ki, aybay günbəgün insanların sosial-iqtisadi vəziyyəti gərginləşməkdə, çətinləşməkdə davam edir.
Və mən dünən deməli 40 il mühəndis işləyən bir adamın yəni açıqlamalarına baxdım, videosuna baxdım və deyir ki, mən 280 manat deməli pensiya alıram. Təsəvvür edin, 40 il bu adamın mühəndis stajı var və 280 manat pensiya alır. Xanımı xəstədir, yəni evin yeganə pul gətirəni deyir mənəm. Yəni bu şərtdə doğrudan da dolanmaq çox çətindir. Yəni bu belə narazılıqlar hədsiz çoxdur. Bəli, əlbəttə ki, yəni bu 280 manat alsın, 300 manat, 400 manat alsın, o ailəni və yaxud da özünün təkcə bir yaxşı bir insan tutaq ki, bu pensiya yaşına çatıb, onu 300-400 manatla onun tək bir insanın tələbatını ödəmək olduqca çətindir. İstənilən bir pensiyacıların demək olar ki, onların hər hansı bir belə deyək də sağlamlığında da bu və digər şəkildə az və çox şəkildə bir problemlər olur və bu problemlər də əlbəttə ki, bu dərman almalıdır və dərmanla əlavə bu tutaq ki, yemək yeməlidir, kommunalı ödəməlidir və 280 manatla bu insan özünün öz tələbatını necə belə deyək də təmin etmiş olsun. Bu da təbii olaraq insanlarda haqlı narazılıqlara səbəb olur. Nədir, onu da etiraf eləmək lazımdır ki, dövlətin kənd, bölgə iqtisadiyyatını qaldırmaq, fermer təsərrüfatlarına, inkişafına yardım edir, hökumətin demək daha doğru olar. Bütün təşəbbüsləri demək olar ki, yəni uğursuzluğa düçar oldu. Azərbaycanın kəndləri və rayonları sürətlə boşalır. Bunu etiraf eləmək nə qədər ağır olsa da, bu adamı bir növ incitsə də, yəni adamın qəlbinə toxunsa da, çox təəssüf ki, bütünlüklə Azərbaycan əhalisinin paytaxta, Bakıya cəmləşməsi intensiv bir proses halını alır və burada artıq geri dönüş də görünmür. Bu bilirsiniz ki, bu bugünün bir problemi deyil. Ümumiyyətlə bu son illərdə biz regionlardan belə deyək də Bakı şəhərinə axının bir şahidi olmuşuq. Təkcə Bakı şəhərinə imkanı olan ölkə xaricinə çıxıb gedir. İmkanı olmayanlar isə Bakına axın edir. Bu da bununla bağlıdır ki, bölgələrdə bir işsizlik var, iş yerləri yoxdur. İnsanlar orada dolanacağını təmin edə bilmir və təbii olaraq da harada iş varsa insanlar ora toparlanacaq. Yəni bunun bir təbii bir yer dəyişmə kimi qəbul etməliyik, amma bunun əlbəttə ki, qarşısının alınmasından ötürü Azərbaycan hökuməti köklü bir islahatlar həyata keçirməlidir. Təəssüflər olsun ki, bir müstəqilliyimizdən üzü bəri bu 30 il müddətində verilən statistik rəqəmlərdə biz gördük ki, regionların iqtisadi inkişafı, o cümlədən də kənd təsərrüfatının inkişafı ilə bağlı milyardlarla dollar vəsait ayırıblar və o xərclənib və nəticə isə göz qabağındadır. Bu günləri görürük ki, insanlar hətta məsələn 5 il, 3 il bundan qabaq məşğul olduğu o kənd təsərrüfatı sahəsini imtina edir. Niyə görə? Çünki orada o gəlir görmür. Məsələn, bir vətəndaş hər hansı bir məhsul istehsal edib, özü onu gətirib bazara çıxarda bilmir. Və o qəpik quruşa alınır onun əlində o ölkədəki bu monopolistlər var, bu işbazlar var, var ki, onlar həmin o kəndlinin öz məhsulunu gətirib bazara çıxartmasına imkan vermir və nəticədə varlananlar ilə onlar olur, yenə də əziyyət çəkən də və nəticə etibarı ilə yoxsullaşan da həmin o kənd təsərrüfatı sektorunda çalışan belə deyilə kəndlilər olur. Və bu günləri biz istənilən bir Azərbaycanın məsələn bölgəsinə gedib baxsaq görərik ki, məsələn, tutaq ki, elə özümə Şamaxıda götürəm, mən öz bölgəmi deyirəm. Orada məsələn, meyvə, töklü məhv, hamısı batıb gedir. Amma biz gəlirik Bakı şəhərinə, görürük ki, həmin tutaq ki, meyvənin qiyməti 3 manata, 4 manata, 5 manata, 6 manata, 7 manata satılır, bazarlarda satılır. Amma gedib onu həmin o kəndlidən, nə kəndin bir hissəsi onu bazara çıxara bilmir, bu bir. İkincisi də gedib onu həmin o kəndlidən qəpik quruşarlar, 10 qəpiyə, 15 qəpiyə alıb, gətirib burada onun 10 qat, 15 qat bahasına isə insanlara satırlar. Və ona görə də həmin o kəndlidə avtomatik olaraq maraq olmayacaq növbəti ildə həmin o belə deyək də sahə ilə, kənd təsərrüfatı sahəsi ilə məşğul olmağa. Bizim bir dənə yaxın bir elə yoldaşımız vardı, bir dostumuz vardı. O Kürdəmirdə yaşayır və nar sahəsində nar bağları vardı. O deyir ki, mən hardasa bir 4-5 il bundan qabaq bu yəqin hamımız bu yadımızdadır. Nar birdən-birə bahalaşdı da. Yəni belə bazarlarda baha qiymətə satılırdı və ona gəldi başqa belə deyək iri şirkətlər başladılar nar plantasiyaları salmağa. Deyir mən onlar bir dəfə deyir götürdüm bir maşın, iki maşın nar vurdum, gətirdim bu meyvəli bazara və meyvəli bazarda istədim ki, onu orada topdan qiymətə satım. Və bir gün, 2-3 gün içərisində birdən-birə həmin narı hansı ki 1 manat 50 qəpiyə topdan qiymətə təklif olunan narı birdən-birə qiyməti saldılar 50 qəpiyə. Bazarda qiymətini saldılar və orada hansı ki bu topdan satışla məşğul olan şəxslər deyir, gəldilər mənə yalvardılar ki, sən Allah xahiş edirsən, la qiyməti bu malın qiyməti 1 manatdan da belə verməyə hazır, tək ki sən çıx get bu bazardan. Yəni fikir verirsiniz, yəni oradakı olan bu monopolistlər, bu işbazlar
bu kənd təsərrüfatı məhsullarını özü istehsal edib, bazara gətirib çıxardan şəxsləri və bu cür bir süni vasitələrlə vurub sıradan çıxarırlar və yenə də özlərinin diktə etdiyi qiyməti bazarda qoruyub saxlayırlar və bununla da nəticə etibarən həmin şəxs növbəti ildə nar əkməyəcək və yaxud da kartof əkməyəcək və yaxud başqa sahə ilə məşğul olmayacaq. Niyə görə səbəbi budur? Ölkədə nə qədər ki bu monopoliya var, ölkədə nə qədər ki bu qeyri-şəffaf bir rəqabət var, ölkədə nə qədər ki bu işbazların qarşısı alınmayıb, buna bir müdaxilə olunmayıb. Ona görə bu vaxta qədər də Azərbaycanda bu kənd təsərrüfatının inkişafından söhbət gedə bilməz və qiymət artımının da qarşısını almaq mümkün olmayacaq. Aydın.